Prezident İlham Əliyev birinci xanım Mehriban Əliyeva, ailə üzvləri, dövlət və ailələri, xalqımızın ümummilli lideri Heydər Əliyevin vəfatının növbəti il dönümü ilə əlaqədar Fəxri Xiyabanı ziyarət etdilər. Tarix yaratdığı dahi insanların ideyalarının və əməllərinin üzərində qərar tutur. Ona görə də böyük şəxsiyyətlər olmasaydı, bəşəriyyətin tarixi kasıb və maraqsız olardı. Heydər Əliyevin də tarixi əslində bir insanın ömür yolu deyil, bu Azərbaycanın tarixidir. O tarix ki, 20-ci əsr boyu Azərbaycan mühitinin, Azərbaycan həyatının ayrılmaz parçası olub. Onun yazdığı tarix qurtuluş, inkişaf, milli tərəqqi sərnaməsinə çevrilib. Heydər Əliyev Azərbaycanın tarixində həm də saysız hesabsız müsbət istisnaların müəllifi, milli dövlətçiliyimizin banisi, müstəqilliyimizin simvoludur. 1969-cu il, iyulun 14-də Heydər Əliyev Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçildi. SSRİ rəhbərliyinin Heydər Əliyevlə bağlı qərarının təməlində dayanan səbəblər reallıqdan qaynaqlanırdı. Ona qədər Heydər Əliyev çalışdığı bütün vəzifələrdə etimadı doldurmuşdu. Heydər Əliyevi yeni vəzifəsində də müşayiət edən bu metodologiya çox keçmədən öz bəhrəsini verdi. Cəmi bir neçə ay sonra Sovet Azərbaycanında tamam başqa mənzərəyə çevrildi. Qısa vaxtda xalq Heydər Əliyevi dərin bilikli, məntiqli, cəsarətli, inadcı, həyata keçirməyə çalışdığı ideyaların uğrunda əzmlə mübarizə aparan prinsipial rəhbər kimi tanıdı. Heydər Əliyev hakimiyyət strukturlarına əsasən Azərbaycanlıların yolunu açdı. Millətə vicdanlı və ləyaqətli xidmətin mümkünlüyünü sübuta yetirdi. Heydər Əliyev ilk növbədə neft-qaz sənayesinin dirçəldilməsinə ciddi fikir verdi. O dövrdə dənizdə illər sonra müstəqil Azərbaycanın yeni neft strategiyasının təməli olacaq Azəri çıraq günəşli yataqları istismara buraxıldı. Bakıda dərin üzümlər zavodu fəaliyyətə başladı. Respublikada mükəmməl energetika potensialı yaradıldı. Kompleks tədbirlər sayəsində kənd təsərrüfatında məhsul istehsalı dəfələrlə artdı. Heydər Əliyev Azərbaycan elitasını birləşdirərək ölkədə milli ruhun dirçəlməsinə, Azərbaycan mədəniyyətinin inkişafına və çiçəklənməsinə nail oldu. Bütün ziyalıların və xalqın diqqətini tarixi kökə və mədəni irsə yönəltdi. O illərdə Azərbaycan dili, ədəbiyyatı, tarixi və musiqisi ilə bağlı nadir qatlar xalq üçün sanki yenidən açıldı. Heydər Əliyev neçə illərdən bəri xalqı düşündürən problemləri böyük əzm və inadla aradan qaldırır. Reallaşdırılması mümkün hesab edilməyən işlər heyrətamiz siyasi iradə ilə həyata keçirdi. Təsadüfi deyil ki, o illərdə Azərbaycan 12 keçici qırmızı bayrağa, Heydər Əliyevin özü isə 2 dəfə sosialist əmək qəhrəmanı adına layiq görülmüşdü. 1982-ci ilin dekabrında Heydər Əliyevin SSRİ Nazirlər Soveti sədrinin birinci müavini təyin olması da onun fəaliyyətinə münasibətdən qaynaqlanırdı. Xalqımız isə Kremldə ən mötəbər vəzifəyə yüksələn ilk Azərbaycanlı ilə fəxr edir və qürur duyurdu. Çünki SSRİ siyasi elitasının mühüm simalarından olan Heydər Əliyev Moskva fəaliyyəti dövründə ilk növbədə xalqına, Azərbaycana xidmət etməyi özü üçün prinsipial vəzifə kimi müəyyənləşdirmişdi. SSRİ rəhbərliyinə gələn Mixail Qorbaçovun qondarma, yenidən qurma siyasətinin acı nəticələrinə etiraz edərək 1987-ci ildə istifa verən Heydər Əliyevin həyatının sonrakı illəri Azərbaycanla bağlı oldu. 1990-cı ildə doğulduğu torpağa, Naxçıvana gələn ulu öndəri insanlar böyük sevinclə qarşıladı. O yenə də sevinirdi. Əhalinin onu qəhrəman kimi qarşılaması bu məhəbbətin nümunəsi idi. Heydər Əliyev üçün isə bu torpaqla, vətənlə bütövləşmək yolunda mühüm addım oldu. Məhz Heydər Əliyevin tarixi xidmətləri sayəsində Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının adından Sovet və Sosialist sözləri çıxarıldı və Naxçıvan Muxtar Respublikası adlandırıldı. Azərbaycan Xalq Cümhuriyyətinin üç rəngli bayrağı Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı kimi qəbul olundu. 20 yanvar faciəsinə ilk dəfə siyasi qiymət verildi. Yeni Azərbaycan Partiyası təsis olundu. 1993-cü ildə Ulu Öndər Heydər Əliyevin xalqın tələbi ilə ikinci dəfə Respublika rəhbərliyinə gəlməsindən sonra ölkədə vətəndaş qarşı durmasının qarşısı alındı. 1993-cü il oktyabrın 3-də keçirilən seçkilərdə xalq Heydər Əliyev siyasətini dəstəkləyərək onu Azərbaycan Respublikasının prezidenti seçdi. Bununla da tarixi missiyanın yeni mərhələsi başladı. Beləliklə, Heydər Əliyev müasir Azərbaycanın qurucusu kimi onun tarixini yazmağa başladı.
Hələ qarşıda gərgin iş, dağınlıq təhlükəsindən xilas olmuş dövlətin qurulması, onun dayaqlarının möhkəmləndirilməsi kimi mühüm, həm də çətin missiya dayanırdı. Heydər Əliyev ən mürəkkəb ziddiyyətli tarixi proseslərin gərdişindən bacarıqla baş çıxardı. Ən çətin vəziyyətlərdə belə təmkinini itirmədi. O, geosiyasi dəyişiklikləri realistcəsinə qiymətləndirdi. Mənsub olduğu xalqın maraqlarını hər şeydən üstün tutdu və ölkəmizin müstəqillik dayaqlarını daha da möhkəmləndirdi. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri Ulu Öndərin ömür gün yoldaşı, akademik Zərifə Əliyevanın məzarını ziyarət etdilər. Görkəmli dövlət xadimi Əziz Əliyevin və görkəmli həkim Tamirlan Əliyevin məzarları da ziyarət olundu.
Azərbaycanın dövlət və hökumət rəsmiləri ümumilli liderin məzarını ziyarət etdilər. Ulu öndərin xatirəsinə dərin ehtiramlarını bildirdilər.